Bugün sizə hər avtomobildə vacib olan, xüsusilə də hər gün yüzlərlə insanın mənzili başına sağ-salama çatdırılmasına məsuliyyət daşıyan avtobuslarda olması vacib sayılan, ancaq bəzi sürücülərin xəbərsiz olduqları və ya işə yaramayan tibb çantalarından danışacağıq. Bu çantaların avtomobildə insan həyatı üçün nə kimi rol oynamasını isə bəzi sürücülər və sərnişinlərin əksəriyyəti çox təəssüf ki, bilmirlər. Tibb çantası var sizdə yoxsa? Bəli, bütün avtobuslarımızda var. Zəhmət olmasa açın göstərin. Buyurun, baxa bilərsiniz. Məsəl üçün, avtobusda hər hansı bir sərnişin halı pisləşəndə onu necə ilkin tibbi yardım göstərməlisiniz və sizin bu vəzifə borcunuzdur? Ən skorada zəng edərik də. Vaxtım getdi, intası nə var burada adam? Avtomobil yollarında az qala hər gün avtobusların iştirakı ilə yol qəzaları baş verir. Nə qədər az olsa da bu qəzalar zamanı insan itkisi də qasılmaz olur. Araşdırmalar zamanı üzə çıxan nəticələrdən biri də odur ki, avtobusların çoxunda hadisə baş verən anda ilkin yardım göstərmək üçün lazım olan tibbi yardım çantaları demək olar ki, tapılmır. ...112 nömrəli də. Olmuşam orada, əzilmişam, amma bir tibbi yardıma ehtiyac, heç bir şey tapılmıyıb. Su alıblar, buzlu su, burnundan qan gəlib, o tutub. Məsələn, onunla saxlamışam. Heç müşahidə eləmişsiniz ki, hər hansı bir sənin üçün halı pisləşsin, az avtobusda olmasın tip çantası, onu yardım eləmək üçün? Olmasa da insanlarda olur, kimində ürək dərmanı, kimində məsatır, verirlər, köməkli eləyirlər. Baş verə biləcək qəzalarda itkilərin sayını minimuma indirmək, yaxud da avtobuslarda sənişinlərin tibb ləvazimatlarına ehtiyacı yarandığı halda sürücülərin daha tədbirli və məsuliyyətli olmasını təmin etmək məqsədi ilə Dövlət Yol Polisi tərəfindən də mütəmadi olaraq xəbərdarlıq reydləri keçirilir. Çantaları varmı? Yoxdur. Niyə görə köhnələri başa düşürük ki, köhnədir, istismara yararsızdır. Sizdəki təzə avtobuslardır, niyə təmin edəmirlər tip çantası ilə? Bilmirəm, o qalaç bilərdir. Yox, var. Təzələrdə aç yuxarını. Sürücü özü deyir, yoxdur. Bilmir o sürücü. Mən bilirəm. Aç yuxarını, şey yoxdur. Oranı aç, orada tip çantaları hamısında var. Bax, təzələrin hamısında. Yol hərəkəti haqqında qanunda göstərilir ki, istənilən sürücü idarə etdiyi nəqliyyat vasitəsində tip çantasında olması onun vəzifə borclarından biridir. Elə sərnişinlər də avtobuslarda tip çantaları onlara ilkin tibbi yardım göstərilməsi üçün nəzərdə tutulduğunu da bilirlər. Şöbə müdiri bildirir ki, bütün nəqliyyat vasitələrində olduğu kimi sərnişin avtobuslarında da görüntü naminə tibb çantalarının olması həmin nəqliyyat vasitəsinin sahibi üçün inzibati xəta tərkibi yaradır. Hər bir nəqliyyat vasitəsində tibb çantasının olmasının vacibliyi ilə yanaşı bütün sürücülərin də bu tibb çantalarından istifadə qaydalarını bilmələri də zəruridir. Tibb çantalarının olmamasına görə isə məsuliyyət avtobus sahibləri daşıyır deyə Vaqif Əsədov vurğulayır. Bunun tərkibində bintin, pambığın, yodun, jugut və digər ləvazimatların olması vacib şərtdir və bunlar standartın tələblərinə uyğun olmalıdır. Ehtiyat yolçunun, yola çıxan sürücünün yaraşığıdır deyirlər. Xətadan və qəzadan uzaq olmaq üçün ehtiyatınızı, yəni tibbi çantanızı yanınızda saxlayın ki, sonradan peşman olmayasınız. Rəşad Vəkiloğlu isə İsmailov Space.